son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Noyabrın 6-sı gün ərzində və 7-sinə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin mövqeylərini və yaşayış məntəqələrimizin müxtəlif atıcı silahlarla top və mina atanlardan atəşə tutub. Müdafiə Nazirliyindən yeni sabaha daxil olan xəbərə görə döyüş əməliyyatları müxtəlif intensivliklə əsasən cəbhənin Ağdərə, Ağdam, Qocavənd istiqamətlərində davam edib. Düşmən cəbhənin bəzi sahələrində şəxsi heyət və hərbi texnika itkiləri verərək geri çəkilməyə məcbur edilib. Cəbhənin Ağdərə istiqamətində Ermənistan Silahlı Qüvvələrinin 5-ci dağıtıcı alayının müdafiə sahəsində döyüş mövqələrinin artilleri atəşdən tutulması nəticəsində şəxsi heyət arasında ölən və yaralananlar var. Düşmənin bir neçə avtomobil texnikası və minatan qurusu sıradan çıxarılıb. Azərbaycan ordusunun bölmələri tərəfindən həyata keçirilən əməliyyat nəticəsində düşmənin 6-cı dağıtıcı alayının 1-ci taboru bölmələrinin şəxsi heyəti arasında itkilər var. Düşmənin D-30 artilleriya divizyonunun 3-cü batareyasının topları da sıradan çıxarılıb. Azərbaycan işğaldan azad edilmiş Füzuli rayonunda qəbristanlıq ermənilər tərəfindən yer yüzündən silinib. Baku WS xəbər verir ki, bu sözləri Azərbaycan Respublikasının Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdürü Hikmət Hacıyev Twitter hesabında yazıb. Hətta qəbristanlıqlara da rəhm etməyiblər. Erməni vandalizminə və barbarlığına məruz qalıb. İşğaldan azad edilmiş ərazilərə baxış zamanı Ermənistanın törətdikləri ilə bağlı daha çox faktlar və hərbi cinayətlər ortaya çıxacaq. Ermənistan bu ərazilərdə Azərbaycanın bütün izlərini silməyə çalışıb. Şuşa uğrunda gedən şiddətli döyüşlər zamanı Ermənistanın keçmiş müdafiə naziri General Polkovnik Seyran Ohanyan ağır yaralanıb. Konkretaz xəbər verir ki, bu barədə haqqın az məlumat yayıb. Qeyd edək ki, bundan əvvəl separatçı lideri Arayk Arturyan Seyran Ohanyanı Şuşanın hərbi komitanını təyin etmişdi. Azərbaycanın rəsmi mənbələri Seyran Ohanyanın zədələnməsi barədə məlumatları təsdiqləyiblər. Dünyaca məşhur fotoqraf Reza Deqati Qubadlı rayonunun işğaldan azad edilmiş hissəsində çəkiliş aparıb. Yeni Sabah xəbər verir ki, bu barədə fotoqrafın Instagram hesabında paylaşım edib. Azərbaycanda müxtəlif dinlərin nümayəndələrinin sülh içində yaşadığını, ölkəmizdə qadınlara səs vermək hüququnun Fransadan 20 il əvvəl verildiğini qeyd edən fotoqraf Qubadlıda məscidlə qarşılaşdığı mənzərədən bəhs edib. Məsciddə daxil oldum, ətrafa baxdım. Döşəmə nəcislə örtülmüşdü, qoxusu ağır idi. Heyvanlara su vermək üçün istifadə olunan iki kasanın fərqinə vardım. Əsgərlər mənə dedilər ki, məscidə açanda donuzlarla dolu idi. Bu dini məkan illərdir erməni işğalçıları tərəfindən donuz tövləsi kimi istifadə olunub, deyə fotoqraf bildirib. Biz erməni xalqına qarşı müharibə aparmırıq. Yeganə məqsədimiz Azərbaycanın ərazi bütövlüyünü bərpa edərək regionda uzunmüddətli sülh və sabitlik bərqərar etməkdir. Redaktoras xəbər verir ki, bunu Başnazir Əli Əsədov, Müstəqil Dövlətlər Birliyi Hökumət Başçıları Şurasının bugün video formatında keçirilən iclasında bildirib. O ölkənin ərazi bütövlüyü bərpa ediləndən sonra Dağlıq Qarabağda Azərbaycanlı və erməni icmalarının din şəraitdə birgə yaşamalarının vacib olduğunu hökumət tərəfindən dəfələrlə müxtəlif səviyyələrdə bəyan edildiyini xatırladı. Azərbaycan heç vaxt özgə torpaqlarını iddia etməyib, lakin öz ərazi bütövlüyünü bərpa etməkdə qərarlıdır, hökumət başçısı vurğulayıb. Ermənistanın baş nazirinin arvadı Anna Akubyan, qadın dəstənin döyüşlərdə iştirak etməyə hazır olduğunu söyləyib. Konkretaz xəbər verir ki, bu barədə Rusiyanın Argument Media nəşri məlumat yayıb. Məlumatda deyilir ki, Anna Akopyan hərbi təlim keçdiyi qadın dəstəsinin Qarabağda döyüş tapışırıqlarını yerinə yetirməyə hazır olduğunu açıqlayıb. Akopyan məşqlərdən fotoşəkillər yayımlayıb, dəstə erməni kraliçası Ereatonun adını daşıyır. Təlim 10 gün davam edib. 10 günə erməni gözəlçələri hərbi sirrləri yiyələnibsə,
onda daş düşdü Ermənistan ordusunun başına. Necə ki düşüb. 10 günə erməni gözəlçələri olsa-olsa soyunub geyinməyi öyrənə bilər. Buna isə Azərbaycan əskərinin ehtiyacı yoxdur. Çünki Akopyanın gözəlçələri Qarabağa yola çıxana qədər Azərbaycan əskəri erməni işğalçılarını Gorustan o tərəfə qovub ötürəcəklər. Erməni jurnalistlərinin daha bir saxtakarlığı ifşa olunub. Millaz trendə istinadən bildirir ki, Ermənistan mətbuatı Ermənistan silahlı qüvvələri tərəfindən Güya Pakistanlı Muzlu Ədalət Səfərsonu zərərsizləşdirilləri barədə dezinformasiya yayıb. Həmin xəbərə öldürülən şəxsin foto şəkili də əlavə olunmuşdu. Əsl adı Ədalət Səfərov olan Azərbaycanlı bir neçə gün sonra bu saxtakarlığı görən dostlarına mən getdim rəhmətə deyərək paylaşım edib. Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyanın oğlu Artur Ohanyan Qarabağda gedən döyüşlərdə yaralanıb. Sputnik Armaniya yazır ki, Seyran Ohanyanın vəkili Karin Müjlemyan informasiyayı təsdiqləyib. O xəsarət alıb və xəstəxanaların birindədir. Başqa təfərrüfatları açıqlaya bilmərəm, Müjlemyan deyib. Qeyd edək ki, Seyran Ohanyan da Şuşa ətrafında gedən döyüşlərdə ağır yaralanması xəbəri yayılıb. Dünən səhər Ermənistan hakim, Mənim Aktivim Partiyasının deputatları parlament sədrinin müavini Alin Simonyan və Dövlət və Hüquq Məsələlər Komitəsi Vladimir Vardanyan təcili Moskvaya səfərə gediblər. Konkretas xəbər verir ki, bu barədə Ermənistan Harap Araq qəzeti məlumat yayıb. Bu məlumatı nəşrə Mənim Aktivim fraksiyasının deputatları təsdiqləyib. Qəzetin parlamentindəki mənbələr erməni deputatların Moskva səfərinin məqsədinin Rus hakimləri ilə dialoq aparmaq olduğunu söyləyib. Moskvadakı əhval ruhiyyəni öyrənmək və mümkünsə dəstək də istəmək istədiklərini deyiblər. Lakin məlum olur ki, deputatların səfəri rəsmi deyil, özəldir. Parlament aparatı rəhbərinin müavini Lilit Minasyan isə sözgedən deputatların Ermənistanda olduğunu, heç bir yerə getmədiyini bildirib. Əlavə edək ki, Ermənistan başnaziri Nikol Paşinyanın bundan da əvvəl Moskvadan dəstək istədiyi dəfələrlə rədd edilib. Bu dəfə öz partiyasının deputatlarını Rusiyanın paytaxtına göndərmək isə məğlub ölkənin başnazirinin suda boğulan adamın saman çöpündən tutmaq istədiyinə bənzəyir. Səfədə gedən döyüşlərdə Ermənistan Silahlı Qüvvələrinin 022-ci xüsusi təyinatlı hərbi hissəsinin şəxsi heyəti bölmələrimiz tərəfindən mühasirəyə alınaraq məhv edilib. Müdafiə Nazirliyindən Yeni Sabaha daxil olan xəbərə görə, döyüşlər başlayandan indiyədək canlı qüvvəsardan xeyli itkiyə məruz qalan düşmən xüsusi təyinatlarını gücləndirmək məqsədi ilə bir müddət əvvəl onlara könüllü və yerli sakinlər də qoşulub. Buna baxmayaraq, son döyüşdə ağır itkilər verən xüsusi təyinatlar mövqeylərindən çəkilmək məcburiyyətində qalıb. Daxil olan məlumata görə, Ermənistan işğal olunmuş ərazilərimizə gətirilən 178-ci əlahiddə kəşfiyyat taburu da döyüşlərdə ölü və yaralı olaraq şəxsi heyətin yarısını itirib.